Baxın da, baxın, quyu qazılıb. Elə bir quyun da qırağından deyiləm, ha, quyun elə ortasındayam. Baxın, kommentlərdə yenə deyirəm. Yazılır ki, bilmirəm bunların öz adamıdır, nədir? Asim Məmmədovun adamlarıdır. Güya ki 147.000-i mən almışam. Mən 1 manat almamışam. Mən pul görməmişəm. Mən evimin davasını eləyirəm ki, mənim o saxta sənəd çıxardıb evimi satan insanı devlətim, hökumətim üzə çıxartsın. Mən nə qədər imkan var üzə çıxartmışam. Qərarı siz verməlisiniz. Hansı ki indi sorğuya prokurorluq yönləndirib polis idarəsinə, Yasamal rayon polis idarəsinə. Hansı ki qətnaməni xahiş eləyirəm. Qətnaməni çağırın, ondan istəyin. Qətnamə yoxdursa order necə verilib? Bax, bu gün ayın 15-idir. 15-i. Saat 3-ə işləyib. Mən yenə bax burdayam, yenə mən əziyyət çəkirəm. Mən niyə əziyyət çəkməliyəm? Mənim ailəm niyə sinir xəstəliyi tutmalıdır? Niyə? Mən niyə bu günlərin bu vəziyyətdə yaşamalıyam? Haqqı halal evimi, haqqı halal evimi. Niyə bu günlərin mən davasını eləməliyəm ki, mənim evimi qaytarın, mənim bu günlərim, mənim vəziyyətimdə hansı sizlərdən hansınız olmaq istəyərdiniz? Allaha and olsun ki, heç biriniz dözmərsiniz. Mən amma dözürəm, mənim ailəm dözür. Hansı ki qalmışam bax bu vəziyyətdə. Bu vəziyyətdə qalmışam. Mənim çıxış yolum yoxdur. Dövlətdən istəyirəm, xahiş eləyirəm hökumət başçımdan, hörmətli Mehriban xanımdan. Baxın, Allaha and olsun, pis vəziyyətdir. O qərarı çıxartmaq, o qərarı çıxartmaq. Mən sizə inzibati məhkəmənin sorğularını vermişəm. Qətnaməni istəyin, hansı ki Yasamal rayon polis idarəsində yönləndirilib. O qətnaməni istəyin, onda biləcəksiniz ki, saxtalıq hardan baş verir, hardan başlayıb. O qətnamə yoxdursa, demək, o order də saxtadır. Yəni, hökumətin verdiyi order saxta ola bilməz. Amma bunlar saxtalıq yaradıblar. İnzibati məhkəmə 26 sentyabrda qərar verməlidir. Amma siz də, hörmətli polis tədqiqat aparan insan, kim olacaqsa da hələ təyin olunub olunmayıb bilmirik. O insan, xahiş edirəm, Asim Məmmədov sorğuya çağıranda qətnaməni istəyin. Qətnamə yoxdursa da, mən sizə hüquqi prosedurları öyrədə bilmərəm, siz məndən yaxşı bilirsiniz. Qətnamə yoxdursa, nə deməkdirsə, onu yazın, verin məhkəməyə. Məhkəmə də onda mənim işimə, yəni düzgün qərar çıxartsın ki, mənim ailəmin haqqı, atamın, anamın ruhu şad olsun, evim qayıtsın mənim özümə. Evim qayıtsın mənim özümə. Mən çox pis vəziyyətdəyəm. And olsun Allaha. And olsun Allaha. Pis vəziyyətdəyəm. Allah kimsəyə göstərməsin bu vəziyyəti. Mən bu günlərim o vəziyyətdəyəm. Bəlkə də çoxları mənə pis düşüncədədir, yazırlar, pozurlar. Amma o yazanlara səslənirəm ki, bir yüz mənim yerimdə olmaq istəməzdir. Bir yüz mənim yerimdə olmaq istəməzdir. Allah şahiddir. Amma mən də istəmərəm ki, millətimin heç bir bəndəsi bu vəziyyətə qalsın. Allah mənə bu vəziyyətə salanların haqqını necə lazımdır verəcək. Mənə cinayət işi açdırıb. 147-148-ci maddəyənə. Çox sağ olsun, Yasamal rayon məhkəməsi. Yəni, sağ olsun, devlətim sağ olsun. Valla mən bu məsələdə polisimə də güvənirəm, Allah razı olsun. Bu evin sökülməməyin səbəbi polis işçiləri oldu. Allah yenə razı olsun. And olsun Allaha, Nizami City gəlib pələkənimdə durub mənim yaxamdan tutub məni çölə atırdı. Ailəmi çölə atırdı. Amma polisin qabağına keçə bilmədi. Allah sizdən razı olsun. Amma sonuna qədər mənə kömək eləyin. Sonuna qədər mən bir vətəndaş olaraq sizə güvənirəm. Dövlətimə güvənirəm. Mən heç kim yoxdur, heç kim yoxdur. Sizə güvənirəm, sizdən istəyirəm. Sizdən istəyirəm sonuna qədər. Qərarı siz verin. Göydə Allah, yerdə də devlətim.